Belə bir dənə səs çıxmalıdır. Cıvı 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 cıvı. Bax belə. Cıvı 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 cıvı. Yumuşuq hazırdır. Bir dənə belə bir əskiyə ehtiyacımız var ki, artıq qurulayaq. Suzuki'nin gücü adına. Yuduq təmizlədik, sepimiz, zadımız, hər bir şeyimiz təmiz. İndi bir dənə qaldı nə? Sepi yağlamaq. Sepi necə yağlayacağımızı da indi göstərəcəm. Belə bir karton tapırsınız. Belə bir rezak. Baba, gördün? Sepi buradan və yaxud da baba buradan yağlamaq olmaz. Buradan, içərdən. Və nəzərinizə çatdırım ki, bu sep yağları asfalt səthdə sürürsünüzsə, yəni asfaltlı yerdə sürürsünüzsə, 300 kilometr qumluğa girdisə, girib çıxan kimi təzədən sep yuyulub yağlanmalıdır. Çünki qumlar gedib dolur sepin arasına. O dediyimiz, bayaq dediyimiz salnik var ha, həmin salnikin evin yıxır. Qurudur, qalır, quruyur. Quruyandan sonra götürüb sürə bilərsiniz.